Bildiyiniz kimi cəbhədə vəziyyət bir qədər qarışıqdır. Düşmən tərəfi, Ermənistan tərəf bir sıra təxribatlara əl atıbdır. Azərbaycan tərəfi vəziyyəti öz nəzarətinə altına ala bilib. Rəsmi məlumatda belə deyilir. Bu başlamış prosesi necə qiymətləndirirsiniz və Azərbaycan tərəfi nə etməlidir? Hamımızın gözlədiyimiz bir proses başlayır. Bütün Azərbaycan xalqının gözlədiyi. Deyirdik biz bunu. Hamı da deyirdi, sakit şəkildə gileylənirdi, narazılıq eləyirdi. Amma bunu biz praktikada gördük ki, doğrudan da xalq müharibənin başlanmasını istəyir. Xalqın münasibətini gördük biz. Yəni Tovuzda, o Tovuz cəmaatı şəhidin əcri alqışlarla qarşılayır, dünyada görməmiş bir şeydir. Heç kəs, bunu düşmən də görür, ermənilər də görürlərkən, bu xalq şəhid verir, geri çəkilməyə, ah, uf eləməyə, ağlamaq əvəzinə alqışlarla qarşılayır şəhidlərini. Bu görməmiş bir şeydir. Hər yerdə cəmaat dönənləri, indi bəzən deyirlər ki, məcburi köçkünlər razılaşdılar, torpağı tələb eləmirlər. Dönənləri ki, kör təbii şəkildə həm deməli, o Qobu Park deyilən yaşayış masivi var orada, həm Dərnəgüldə, bir neçə yerlərdə, çox yerlərdə, indi Qarabağ təşkilatı, Ərəqələvə, rayon şöbələri, hamısı ayağa qalxdılar ki, müharibəni dayandırmayın. Hamının bax gözlədiyi budur. Hamının gözlədiyi budur ki, yəni aprel döyüşlərində də başladı, düşmənə dərs verildi, darmadağın edildi, amma dayandı. İndi bu saat hər kəsin istəyi odur ki, dayanmamalıdır. Hamının gözlədiyi bir hadisə baş verdi, indi ermənilər təxribat elədilər. Bu həm də onu göstərir ki, ermənilər geri çəkilən deyirlər. Öz azğınlığından, quduzluğundan geri çəkilən deyirlər. Azərbaycanın ərazisinə həmlə edirlər, ya neytral zonada olsun, ya digər zonada olsun, dəqiq məlumat yoxdur. Amma söhbət onun gəlir ki, bu erməni təxribatı ilə başladı. Düz erməni mətbuatında dönən izləri yolla deyirlər ki, Azərbaycan hücuma keçməyə cəhd göstəribdir. Gülməli bir şey deyirlər ki, güya Azərbaycan əskərləri bir oğazdan cəbhə xəttini keçmək istəyiblər. Çox təəssüf ki, bunu deyək ki, dünya mətbu orqanları o şəkildə də verirlər. Bu erməni yalanlı şəkildə. Mən Euronews kanalında izləyirdim, digər kanallarda izləyirdim. Onu verirlər ki, güya Azərbaycan tərəfi nəsə eləmək istəyibdir. Bu ağ erməni yalanıdır, erməni yalanıdır. Amma fərqi yoxdur. Nədən baş verdi, kökündə nə dayandı, səbəb nə oldu? Bu hadisə baş verdi. Azərbaycan ordusu hərəkətə keçdi, Azərbaycan ordusu gücünü göstərdi, silahını göstərdi. İndi söhbət ondan gedir ki, uğurlu bir hadisə oldu. Yəni az vaxt ərzində Azərbaycan ağır bir zərbə vurdu, öldürücü bir zərbə vurdu ermənilərə. İndi müxtəlif rəqəmlər deyilir onların itkiləri ilə bağlı. 15 nəfər deyən də var, 30 nəfərdən artıq deyən də var. Erməni tərəfi özü rəsmi məlumat vermədi. Onların mətbuatını izlədiyi, Müdafiə Nazirliyi və başqaları Azərbaycan tərəfi məlumatını verdilər ki, Azərbaycan tərəfindən 2 nəfər həlak olubdu, 5 nəfər yaralanıbdı. Bu məlumatı ermənilər paylaşdı. Amma ermənilər öz məlumatlarını hələ hazırlayırlar yəqin ki, hansı formada versin, hansı yalanı çatırsan diyor. Amma onların sosial mediasında açıq şəkildə 30 nəfərdən artıq erməni bəlkə də çoxdur, ondan da çoxdur. Yəni burada say da önəmlidir. Əsas odur ki, Azərbaycan az vaxt ərzində ermənilərin bu təxribatını qarşısını aldı, gücünü göstərdi və situasiyaya nəzarət eləyir. Bəli.
Ne için eləmirlər? Bax, bu sualın cevabını versinler. Ya başlasınlar eləsinler, ya eləmirlərse bu sualın cevabını versinler ki, bu xalq bunu tələb, xalq ölümü hazırdır. Şəhidi alqışlarla qarşılayır. Bundan artıq xalqın nə dəstək ola bilər? Hər hansı bir təxribata da imkan verməyəcək. Şəxsən Qarabağ təşkilatı. Dünənlərə də demişik. Dünənlərdə mövqeyimizi bildirmişik ki, kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə bildirdik ki, bir nəfər Azərbaycan hakimiyyətinə qarşı, Azərbaycan hakimiyyətinə müharibə qərarına qarşı çıx gəlir sözün də deyə bilməz. Qarabağ təşkilatı öz qarşısında görəcəkdir. Bu dəstək varsa hakimiyyət başlamalıdır. Yolumuz yoxdur. Biz elə təxminən bir neçə saatdır bir yerdə müşahidə edirəm ki, onlarla bəlkə də yüzə yaxın bir zəng gəlib ki, İnsanlar hər bir səfərbərlik, yəni bu komissiyalara yazılırlar, dedilər ki, biz müharibəyə hazırıq. Ümumiyyətlə, Azərbaycan cəmiyyətinin müharibəyə tam olması, həm də Azərbaycan ordusunun müharibəyə tam hazır olmasının bir göstəricisidir mi sizcə? Həbidir, xalqın içərisində, bax siz də gördünüz ki, olanda Şəkidən zəng elədilər, Şəkidə bizim Laçın şöbəmiz var, onlar bir yerdə hamısı gediblər komissarlığa ki, bizi yazın, biz də özü yazıblar da, götürüblər də və alqışırlar da. Bütün rayonlarda, bütün hardakı əlaqələrimiz var, hamısında deyirlər ki, biz gedirik hərbi komissarlığa və tələb edirik ki, bizi yazsınlar, səfərbər eləsinlər. Yəni xalqın içərisində bu da var, bu istək də var, orduya inam da var, başa düşürsünüz, əgər ordu zəif olsaydı, ordunun gücünü aprel döyüşlərində də gördük, ondan sonraki hadisələrdə də gördük. Bu günlərdə, dünən də gördük ordunun gücünü xalq. Ordumuz zəif olsaydı, xalqda bəlkə də burur yüksəkliyi olmazdı. Xalq deməzdi ki, mən də gedirəm müharibəyə. Orduya inamın göstəricisidir həm də ki, bizim ordumuz var. Güclü ordunun da yanında olmaq istəyirik. Ondan bir yerdə olmaq istəyirik. İnanırıq ordumuza, ona görə tələb edirik ki, müharibəni başlayın. Baxın, bu qondarma rejimin, elə qondarma prezidentinin qondarma da sözçüsü. Dünən axşam belə bir bəyanat verdi ki, Artsax xalqı, yəni dünarası Artsax xalqı Ermənistandakı qardaşlarına dəstək verəcək. Baxın, bir tərəfdən həm ATƏT-ə şikayət edirlər ki, Azərbaycan təxribatı əl atıb, yəni onların iddiası belədir. Digər bir tərəfdən də belə bir bəyanat verirlər ki, biz erməni qardaşlarımıza dəstək olacaq. Yəni bu erməni mövqeyidir, erməni simasızlığıdır, həyasızlığıdır. Sən kimsən? Artsaq deyirsən, nə deyirsən orada, sənin orada nə əhalin var, nə gücün var, nə ordun var ki, boş-boş danışırsan burada. Yəni ona görə də bir tərəfdə yenə bax, bu da bizi məcbur eləməlidir ki, biz hərəkətə keçək. Nə qədər burada, o, nə bilim, ağzı qara erməni gədələrinin sözünü götürəcəyik biz. Azərbaycanın prezidentinə qarşı həqarət edirlər, Azərbaycanın ordusuna qarşı, xalqına qarşı həqarət edirlər. Bunu biz nə qədər gözləməliyik? Yəni bu ölümdürüm savaşıdır. Ermənilər mövqeyindən geri çəkilmir. Dağlıq Qarabağda bir hadisə baş verəndə Ermənistandakı rəhbər
çıxdı ki, ay, neçə nəfərin başını kəsiblər, ay, nə bilim, neyin deyiblər. Bunların hamısı erməni təbliğat mərkəzlərinin paylaşdığı dezinformasiyalardır. Ona görə də burada ancaq çıxış yollarından ibarət ki, birincisi, Azərbaycan tərəfi həm rəsmi strukturlar tərəfindən, həm də Allaha şükür sosial şəbəkələrin nə qədər bizim fəal deyək ki, izləyicilərimiz var, iştirakçılarımız var, blogger deyirlər, nə deyirlər, onlar hamısı Azərbaycanın milli maraqları mövqeyindən çıxış eləməli və bu informasiya müharibəsində qalib gəlməlidirlər. Operativ şəkildə reaksiya verməlidir, operativ şəkildə bunun yalan olduğunu göstərməlidir və burada da çox vacib məqam dövlət strukturları ilə, bax bu cür ictimai strukturların, blogerlərin qarşılıqlı şəkildə Azərbaycanın dövlət maraqlarına uyğun işləməsidir. Ən vacib məsələ bundan ibarətdir. Bir-birinə qarşı həqarət eləməsinlər, bir-birinə yuxarıdan aşağı baxmasınlar. Tutaq ki, məlumat yayılır ki, tutaq ki, hansısa istiqamətdə göy ermənilər, Azərbaycanlılar, əskərlər nəsə eləyiblər, dərhal dövlət tərəfindən informasiya ötürülür və blogerlər də o informasiyanın üzərində inandırıcı şəkildə həmin o biri onların yaydığı, ermənilərin yaydığı informasiyanın yalan olduğunu sübutlayır, göstərir və hər kəs də ona inanmalıdır. Mən həmişə bu tezisi deyirəm ki, müharibə vəziyyətində belə bir ifadə var ki, müharibənin ilk qurbanı həqiqətdir. Yəni, bütün müharibələrə aiddir bu. Milli bundan qabaq baş verir, müharibə ilə bağlı da hələ bir bölgədən çıxış eləyir. İkinci dünya müharibəsi ilə bağlı bugün hələ də yenə də məlum deyir ki, SSRİ-dən nə qədər adam qırılmışdı, Almaniyadan nə qədər, hamısı mübahisəlidir bunların hamısı. Ona görə də burada ancaq bir dənə yanaşma var və hər kəsə də mən müraciət edirəm bundan bağlı. Eləmişəm də dəfələrlə müraciət. Öz Qarabağ təşkilatının qruplarında da, təşkilatlarımıza da hər yerdə deyirəm ki, bu şəraitdə yeganə çıxış yolu odur ki, Azərbaycan tərəfinin verdiyi rəsmi məlumatları hamımız inanmalıyıq. Bir mənalı şəkildə bunu götürür. Bu kütləvi informasiya vasitələrinə aiddir. Heç kəs burada sensasiya dalınca qaçmasın. Hər kəs Azərbaycan rəsmi orqanlarının verdiyi rəsmi məlumatlara söykənsin, ona inansın. Hətta şübhə eləsən də ona inanmalısan. Başqa yolun yoxdur. Sən gedib nəyəsə yoxlayasan. Düşmənə inanmaqdansa özümüzün rəsmi məlumatlarımıza xoşluğa gəlməsə də inanmalısan sən ona. Çünki rəsmi məlumat rəsmi məlumatdır. Bu mövqə bundan ibarət. Hər kəs buna əməl eləyərsə, bizim kütləvi informasiya vasitələri, sosial şəbəkələr istifadəçiləri, orada fəal olan insanlar, deyək ki, sayt rəhbərləri, internet, televiziyaların rəhbərləri, bu sayt yayılıb da hamısı geniş şəkildə. Onların hamısı, bax, bu prinsipə, bu mövqəyə əsaslansalar, mən isə bilirəm ki, ən vacib məsələ budur. Akif Bey, hazırda ölkədə istər daxili informasiya çəkişməsi, istərsə də müxalifət, iqtidar söz söhbətləri etməyə, yəni ayrı seçkiyi etməyə dəyərmi? Qətiyyən ona yol vermək olmaz. Amma görürsün, bax, o söz söhbətlərdə gəzir ki, hansısa hadisə baş verdi, kimsə hakimiyyətə gəlmək istəyir, bundan istifadə edir. Mən hesab edirəm ki, 1988-ci ildən üzü bu tərəfə hər kəs baxmalıdır. Hər kəs görməlidir ki, Qarabağla bağlı hər hansı bir hadisəni siyasiləşdirəndə, hakimiyyət uğrunda mübarizəyə çevirəndə, o Leylinin, Görbəgörün o məşhur şairi vardı ki,